Ermənistanın yeni Xarici İşlər Naziri Ara Ayvazyanla bağlı sosial şəbəkələrdə maraqlı məlumatlar yer alıb. Yeni nazirin Wikipediyası onun təyinatından dərhal sonra tam olaraq silindiyi iddia olunur. Bunu sosial şəbəkə istifadəçiləri Ayvazyanın Azərbaycanlı olması ilə izah edir. Axaraz xəbər verir ki, Ara Ayvazyan həqiqətən də Azərbaycanın Hacıqabul rayonunun Nəvahi kəndində anadan olub. Atası isə Qüdrət Eyvazoğlu Xancanovdur. Ara Qudratoviç Ayvazyan haqqında müvafiq məlumatlar bugün Wikipediyanın rus dili şöbəsinə tələsik şəkildə çıxarılıb. İnternetdə yalnız kiçik məlumatlar qalıb. Hazırda Wikipediyada Ayvazyanın yalnız erməni dilində olan səhifəsini tapmaq olar. Orada isə Azərbaycanla bağlı heç bir məlumat yoxdur.